Azərbaycan ordusunda neler olub da ki? Deməli, bizim araşdırmalarımız əsən vətənlər davam etdikcə yeni yeni faktlar çıxır. Yəqin ki, sabah biz bu barədə danışacağıq. İndi hələlik qısa bunları deyim sizə. Gənc zabit Sabirli Adil Teyranoğlu. Buyurun, efirdə gördüyünüz adam bizim zabit Adil Sabirli Teyranoğlu. Hərbi Ali Məktəbə daxil olanda Mingəçevirdə ən çox bal toplayıb. Evin tək oğlu olub. Atasının təkidinə baxmayaraq hərbini cəhbəni seçib və general olmaq arzusu olub. Lakin hərbiyə gedəndə tamam başqa pisliklərlə üzləşib. Bölük komandir olub. 2017-ci ilin aprel, may aylarında diqqətən qulaq asın dostlar. Söhbət təkcənə birinci korpusdan getmir. 2017-ci ilin aprel, may aylarında məşhur Cəbrail postu barədə xəbər çıxır ki, 100 nəfər Azərbaycan əskərini ermənilər zorlayıb. Bundan sonra Adil narahat olur və atasına deyir ki, o qorxur. Sonra Adil 2 nəfər hərbisi barədə şübhələnir və bu barədə 2 nəfər xüsusi xidmət orqan əməkdaşına məlumat verir. Məhz bundan sonra Mayıs Bərxudarov birbaşa təzyiq etməyə başlayır və sonda şərləmə və işgəncələr. Buna sonuncu işgəncə verən gizir Mayıs Bərxudarova deyir ki, bu ölmür. Mayıs Bərxudarov göstəriş verir ki, armaturu işə sal. Bundan sonra armaturla baş nahiyyəsinə çoxsaylı xəsarətlə yetirərək adamı vəhşizəsinə öldürürlər. Və bu deyilənlər rəsmi məhkəmə qərarları ilə də subuta yedirilib.